Azərbaycanda monopoliya və korrupsiya təkcə ölkə iqtisadiyyatını zədələmir, həm də insan həyatı bahasına başa gəlir. Bu soyuq müharibə uzun illərdir ki, ölkə insanının əsas fəlakətinə çevrilib. Xüsusən də qida təhlükəsizliyi sayəsində vəziyyət olduqca acınacaqlıdır. Bu sahəyə nəzarət üçün nəzərdə tutulan Qida Təhlükəsizlik Agentliyi isə formal fəaliyyət və yoxlamalardan başa gərəkli bir nəticəyə vara bilməyib. Bu problemə təsadüfən toxunmadıq. Məsələn, bizə verilən məlumata görə Gəncə Şərab 2 Açıq Səhmdar Cəmiyyətində mənbəyi bilinməyən spirtli içkilər istehsal edilir. 7 gün xəbərə danışan şirkət işçiləri deyirlər ki, həmin spirtli içkilər insan orqanizminə birbaşa ciddi zərbə vurur. Həmin şirkət insanları zəhərləməkdə məqsədləri nədir? Görünür, içimizdə olan düşmənlərin də sayı kifayət qədərdir. Spirtlərin hansı ölkədən alındığı bəlli deyil, deyə məlumatda bildirilir. Şikayətçilər deyir ki, Gəncə Şərab 2 Açıq Səhmdar Cəmiyyətinin havadarı yüksək çinli məmur olduğu üçün bu şirkətə istehsal etdiyi məhsullara görə heç kim söz deyə bilmir. Onların sözlərinə görə bu şirkət üçün insanların düşə biləcəyi ağır durum deyil, əldə edəcəkləri qazanc maraqlıdır. Şikayətçilər adiyyatı qurumların şikayətdə vicdanlı və obyektiv yoxlamalar aparmasını vacib sayırlar. Çünki Gəncə Şərab 2 Açıq Səhmdar Cəmiyyətinin də istehsal etdiyi spirtli içkilər daxili bazar üçün nəzərdə tutulub. İnsanlar yerli istehsala üstünlük verdiyi bir halda şikayətçilər qeyd edirlər ki, məhz hansı şəraitdə hazırlandığı məlum olmayan spirtli içkilər insanlarda müalicəsi müşkül olan xəstəliklər yaradır. Gəncə Şərab 2 zavodunda içkilərin tərkibinə müəyyən psixotrop maddələr vururlar ki, bu da insanları bihuş edir. Görünən odur ki, şirkət öz merkantil maraqların və insanların həyatı bahasına varlanmağı daha üstün tutur. Bəs bu şirkətin arxasında dayanan məmur və monopolistlər barədə dövlət qurumları nə düşünür? Bu suala cavab axtarmaqda davam edəcəyik. 7 gün xəbərin YouTube kanalına abunə olun. Bundan başqa, həqiqətlərdən daha çox insanın vaxtında xəbər tutması üçün videoları bəyənin və paylaşın.